Salam aleykum. Deməli bugün biz qızılca xəstəliyi necə gedir və xəstəliyi profilaktikası haqqında biraz məlumat verək. Son dövrlər qızılca xəstəliyi çox yayılıb. Xatırladım ki, xəstəlik hava damcı üsulu yolu ilə keçir və buna görə də yoluxuculuq qabiliyyəti həddindən artıq yuxarıdır. Təxminən bu qızılcanın bakteriyaları 2 saatə qədər havada qala bilir və buna görə də yoluxuculuq qabiliyyəti daha da sürətlənir. Xəstəlik necə baş verir? Deməli, və xəstəlik zamanı bir sıra bizim bildiyimiz yanlışlıqlar da var. Yanlışlıqlar nədən ibarətdir? Məsələn, tutalım ki, bizim uşaq qızılca tutubsa, biz dünənki gün uşağımızın harda olmasını ilə başlayırıq maraqlanmağa. Əslində qalanda o uşağımız sizin 10 gün əvvəlcədən qızılca tutub, və xəstəlik əlamətləri özünü bir uza verirsə, deməli, xəstəlik əlamətindən 10-14 gün öncədən uşaq kimləsə təmasda olub və qızılcanı tutub. Deməli, xatırladım ki, xəstəliyə yoluxan kimin xəstəlik əlamətləri özünü bir uza vermir, bakteriyalar insan bədənində artır, çoxalır və çoxaldıqdan sonra ilkin əlamətləri yavaş-yavaş başlayır. İlkin əlamətlər odur ki, ən birinci artıq ağızda səpkilər başlayır. Sonra dərdi 2 gündən sonra təxminən yuxarı ətraflardan başlayaraq aşağıya doğru səpkilərin miqdarı artır və səpkilər qırmızı rəngdə olur və bir müddətdən sonra sulanır, hətta bəzilərində keçəndən sonra qaysaqlanır və bu zaman həmin yara nahiyəsi məhlulla, hansısa bir dezinfeksiya edici məhlul, məsələn marqan sovqa ilə, furasili məhlul ilə yuğulur və üzərinə zelyonka çəkilə bilər. Qırmızı zelyonka da kimi bildiyimiz fukorsin də çəkilə bilər. Deməli, xəstəliyin müalicəsində bəzən valideynlər çox təşvişə düşür və güclü antibiotiklər axtarırlar, sistemlər axtarırlar ki, vursunlar. Buna heç biri lazım deyil. Xəstəlik özü insan infeksiyon yoluxucu xəstəliyi olduğundan xəstəliyin bir kulminasiya nöqtəsi var, inkubasiya dövrü var. İnkubasiya dövrü, yəni yoluxduruculuq dövrü var. Bu 4-5 gün çəkir. Əlamətlər üzə çıxandan 4-5 günə qədər yoluxuculuq xüsusiyyəti var və 5-ci günündən başlayaraq xəstəliyin sönmə prosesi baş verir. Yəni xəstəliyin əlamətləri yavaş-yavaş azalmağa doğru gedir. Buna görə də heç vaxt təşvişə düşməyə ehtiyac yoxdur. Çox nadir hallarda ölüm halları ola bilir. Ölüm halı qızılca xəstəliyinin özünün ağırlaşmasından əmələ gəlmir. Ölüm halı ikinci infeksiyanın bura qoşulmasından əmələ gəlir. Və yaxud da uşaqda və yaxud da böyüklərdə hər hansı bir xəstəlik varsa və bu qızılca xəstəliyinin də yoluxandan sonra həmin xəstəliyinin aktivləşməsi bu insanlarda ölümə səbəb ola bilər. Xatırladım ki, ümumi müalicələr ikincili infeksiyanın qarşısını almaq üçün aparılmalıdır. İmmun sistem burada güclü olmalıdır. İmmuniteti qorumaq üçün və xəstədə ilkin əlamətlərdə səpkilərdən əlavə hərarət baş verir. İshal bəzilər uşaqlarda baş verə bilər, bəzilərində ishal əlamətləri olmaya da bilər. Sonra gözlərdə qıcıqlanmalar baş verir, günəşə baxanda gözlərdə qamaşmalar baş verir və buna görə də xalq təbiətində pəncərədən qırmızı asırlar. Yəni bunun da bir özəlliyi odur ki, pəncərədən qırmızı asanda günəş şüalarını sındırır və gözlərdə qaşınmanı aradan qaldırır. Xalq təbiətində biz nəyə bilərik? Xalq təbiətində biz yüngül olaraq, deməli, məsələn, yüngül zəncəfil dəmləməsindən verə bilərik, bol-bol verə bilərik, zoğallı çay verə bilərik, az bir miqdarda suya qarışdırıb bol-bol verə bilərik. İmmun sistemi gücləndirməsi, məsələn, C vitamini və yaxud da C vitamini tərkibli olan, çox turş olmayan, məsələn, almadır, armuddur, bu kimi meyvələrdən verə bilərik. Sonra A vitaminlə burada tələbat çoxalır və buna görə də ishal yoxdursa, kök şirəsidir, balqabaq şirəsidir, bunlardan verə bilərik və yaxud da vitaminin özünü verə bilərik. Sonra bronxit əlamətləri baş verirsə, əgər kürəkdən adi, məsələn, uşaqlar varsa ilə uşaqlarda yüngül banka qoyma ilə bunu müalicə edə bilərik, kürəkdən banka qoyma ilə. Yəni, bu xəstəliyin bir kulminasiya nöqtəsi var. Həmin kulminasiya nöqtəsinə çatdısa 4-5 gündən sonra xəstəlik sönməyə başlayacaq. Və buna görə də yaxşı olar ki, sahə həkimimizlə nəzarətdə olsun uşaq. Yəni, bir problem olarsa daimi olaraq sahə həkimi ilə əlaqəli olun. Niyə görə deyirəm, bir mütəxəssis rəyi altında xəstəliyin dövrünü keçirtmək daha yaxşı olar. Nəinki valideynin təşvişə düşərək
dalbadal aşırı şəkildə müxtəlif vasitələrdən istifadə edərək xəstəliyi bilmədən müalicə eləməyə çalışması uşaqlarda və böyüklərdə xəstəliyin ağırlaşmasına səbəb ola bilər. Yəni xatırladım ki, dövrlərdə, müxtəlif dövrlərdə çiçəyin epidemiyalarda baş verib, amma hal-hazırda bizdə epidemiya baş vermə şansı yoxdur. Çünki insanlarımızın 3-dən 2 hissəsi peyvənd olunub və peyvənd də xatırladım ki, sevilən bir müalicə üsuludur. Çünki peyvənd keçirmiş hər bir insan xəstəliyi çox yüngül keçirir və yaxud da heç keçirtmir. Xatırladım ki, xəstəlik insana həyatında bir dəfə yoluxur və bir dəfə yoluxandan sonra güclü immunitet əmələ gəlir və ikinci dəfə yoluxmur və buna görə də xalq təbabətində və xalq arasında belə bir deyim var ki, bu dünyada qızılca keçirtməyən o birisi dünyada keçirdəcək. Yəni düzdür, bu həqiqətə uyğun deyil. Yəni onu göstərir ki, insan həyatında bir dəfə də olsa qızılca tutacaqdır. Yəni bu qədər, qızılca haqqında deyədiklərimiz bu qədər, çalışın özünüzü qoruyun. Və bir də bəzi insanların çox sevdiyi bir sual var, mən necə edim ki, qızılcaya tutulmuyum? Bu mümkün deyil. Niyə? Əsasən qızılcaya uşaqlar yoluxur, uşaqların da yoluxma mənbəyi məktəblərdir. Onda biz gələk məktəblərə uşaqlarımızı qoymayaq. Amma qoymaq məcburiyyətindəyik. Çünki bu epidemiya ola bilər 2 ay, 3 ay çəkə, biz 2 ay, 3 ay müddətində ola bilər uşağımızı məktəbdən ayıraq. Və bu da təhsilin səviyyəsinə təsir göstərəcək. Ona görə də uşaq yoluxa bilər. Ən yaxşı yolu peyvənd olunmaqdır. Xatırladın ki, bu peyvənd qorxulu bir peyvənd deyil. Yəni bəzi axı vaxtlar bu koronavirus infeksiyalarından sonra, pandemiyasından sonra insanlarda peyvəndə qarşı bir qorxuluq əmələ gəlib. Və burada heç bir qorxu yoxdur. Qızılcanın peyvəndi, xatırladım ki, məxmirək və parotitlə birlikdə aparılır. Üç, yəni xəstəliyə görə birlikdə aparılır. Və məxmirəyin ağırlaşması qadınlarda süd vəzinin gələcəkdə probleminə səbəb ola bilər. Parotitin ağırlaşması uşaqlarda, oğlan uşaqlarında gələcəkdə xayanın inkişafdan qalmasına səbəb ola bilər. Yəni ona görə də bu peyvəndin vurulması məsləhətdir. Sağ olun, Allahım yaşafa versin.